Axşamınız xeyir, hörmətli tamaşaçılar. Əsas məsələlərin müzakirəsi vaxtıdır. Prezident İlham Əliyevin COVID-19 pandemiyasına qarşı, eyni zamanda peyvənd millətçiliyinə qarşı qlobal təşəbbüsləri və mübarizəsi beynəlxalq səviyyədə öz növbəti təsdiqini tapmaqdadır söhbət. BMT müstəvisində 179 ölkənin yekdil qərarı ilə qəbul edilən qətnamədən gedir. Bəs bu qətnamə bizim beynəlxalq münasibətlərdə mövqeylərimizə necə təsir edəcək və ən əsası regionla bağlı son proseslər və bundan sonraki Azərbaycanın görmək istədiyi gələcəklə bağlılığı nədən ibarətdir? Bu və digər sualların cavabını qonaqlarımızla müzakirə edəcək. Qonaqlarımız Milli Məclisin deputatı Bəhruz Məhərrəmov, eyni zamanda hüquqşünas Orxan Amaşovdur və tamaşaçılara qeyd etmək istəyirəm ki, daha bir qonağımız veriliş əsnasında bizə qoşulmuş olacaq. Xoş gəlmişsiniz, təşəkkür edirəm vaxt tapıb studiyamıza gəldiyinizə görə. Elə ilk növbədə məhz bu, belə deyək, beynəlxalq müstəvidə davamlı bir təşəbbüslər var idi və ötən ilin axırından xüsusi sessiyanın keçirilməsindən sonraki prosesdə məhz qoşulma mərəkatının sədraniyyətində olan Azərbaycan və təbii ki, onun lideri Prezident İlham Əliyevin təşəbbüsləri artıq növbəti dəfə təsdiqini tapmalıdır. Bunu biz necə qiymətləndirə bilərik? Bəhruz müəllim, bu nəyi göstərir? İlk növbədə bundan başlayaq, daha sonra digər məsələlərə keçiləcək. Təşəkkür edirəm. Çox aktual bir məzmunla, mövzu ilə başladıq. Əvvəlcə ondan başlayayım ki, Azərbaycanın rəhbərliyi dövründə qoşulmama hərəkatı yarandığı gündən ən çevik və ən məhsuldar dövrünü yaşayır və bunu biz sadəcə özümüzün sədrlik etdiyimiz zamana görə demirik, bu ortada olan real vəziyyətlə bağlıdır. Bilirsiniz ki, artıq son bir il ərzində BMT-nin müxtəlif təsisatları səviyyəsində baş assambleya başda olmaqla artıq bununla bağlı Azərbaycanın təşəbbüslərinin reallaşması ilə bağlı kifayət qədər ciddi faktlar var, faktlar reallaşdı və üstəlik nəzərə alsaq ki, bu yalnız ümumi humanitar niyyətin ifadəsi deyil. Nəzərə alsaq ki, əgər peymətlərə çıxışın bərabərliyinin təmin olunması məsələsindən söhbət gedirsə, bərabər çıxışa mani olan bir qütb var. Təbii. Və bu qətnam, daha doğrusu bu təşəbbüslərin çıxış etmək kifayət qədər ciddi cəsarət tələb edir. Qarşımızda kimlərdir bilirik, təşəbbüskər kimlərdir bilinir və bütün bunların fonunda dünyanın 179 dövlətinin bu istiqamətdə dəstəyini almaq və müvafiq beynəlxalq hüquqa aktın qəbuluna nail olmaq özlüyündə yeni qoşulma hərəkatı üçün yeni bir mərhələdir. Qoşulma hərəkatı baxmayaraq ki, BMT-dən sonra ikinci mühüm beynəlxalq təsisatdır, həm üzvlərinin sayına görə, həm əhatə dairəsinə görə. Amma BMT səviyyəsində qoşulma hərəkatının fəaliyyətinə və qoşulma hərəkatı tərəfindən irəli sürülən təşəbbüslərə qısa müddət ərzində mən bir daha xüsusi vurğulamaq istəyirəm, bu qədər xüsusi dəstək gəlməyib. Təbii. Və burada mən Azərbaycanın rolunu niyə xüsusi qabartmaq istəyirəm? İlk olaraq Azərbaycan yalnız təşəbbüslərlə məhdudlaşmayıb. Baxın, pandemiyanın ilk dövrlərindən etibarən Azərbaycan ilk olaraq Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurası idi o zaman, indi Türk Dövlətləri Təşkilatı. Bax, o çərçivədə ilk qlobal missiyanı ortaya qoydu və ilk olaraq dövlətlərin bu çərçivədə səylərini birləşdirdi. Və sonra konkret nəticələr ortaya çıxdı. Bu nəticələr nədən ibarət idi? Türk Dilli Dövlətlərinin o zaman Əməkdaşlıq Təşkilatının üzvləri Azərbaycan, Qazaxıstan, Türkiyə, Macaristan çərçivəsində yalnız Azərbaycan özü 30 milyondan artıq 30-dan artıq dövlətə, eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatına konkret olaraq özünün beynəlxalq sosial məsuliyyətinin göstəricisi formasında yardımlar etdi, yanələrdə bulundu. Bəli, istər maliyyə, istər humanitar. Eyni zamanda sadaladığım digər o Türk Dövlətləri Təşkilatının digər üzvləri də həmçinin. Həm də üzrəm sözünüzə qüvvət, bu o periodda baş verirdi ki, qeyd etdiyiniz digər qütbə aid olan ölkələr arasında hətta vaksinin dozaları ilə bağlı çəkişmələr var idi. Hətta bəzi tibb məlumatlarının arasında, yəni mənimsənilməsi faktları var idi. O dövlətlər idi ki, biz onların səhiyyə sistemlərinə həmişə çox fərqli rakustan baxırdıq, amma öz aralarındakı çəkişmələrin şahidi Bəli. Olurdu. Yəni, qlobal təşəbbüslə məhz həmin dövrdə çıxış etmək bu bir qədərdən də gələcəyə aydın yəqin ki, nəzərin olmasından irəli gəlir. Tamamilə razıyam sizinlə, çünki bu məlumatlar o zaman mediaya sızırdı, mediadan elan olunurdu. Bəli.
Hansı ki, müxtəlif oyunlar gedirdi və bu oyunlarda kimlər aparırdı, hansı məqsədlər idi, o ortadaydı. Amma buna baxmayaraq, Azərbaycan bu, belə deyək, bu cəsarətli addımı attı və nəticə itibarilə də çox ciddi dəstək qazandı. Əlbəttə, bu pandemiya ilə mübarizədə mühüm bir mərhələdir və eyni zamanda da post-pandemiya dövründə bəşəri düzənin eyni zamanda digər mümkün qlobal bəlalara hazırlıq baxımından bəşəri düzənin formalaşmasında Azərbaycan, mən hesab edirəm ki, yeni bir səhifə açmış oldu. Qlobal çağırışa qlobal bir təşəbbüs oldu və Azərbaycanın təbii ki, imzası ilə. Və biz o xronoloji, faktoloji ardıcıllığa toxunduz, bəzi məqamlara toxunduz və bununla bağlı məhz peyvənd millətçiliyinin qarşısının alınmasından bağlı dövlət başçısı, xatırınızdadırsə, sentyabrda BMT Baş Assambleyasında videokonferans vasitəsilə çıxışı zamanı toxunmuşdu və həmin o çıxışdan bir hissəyə nəzər salaq, daha sonra söhbətimizə qayıdırıq. Azərbaycan dəfələrlə açıq şəkildə peyvəndlərin zəngin ölkələr tərəfindən öz ehtiyaclarından daha artıq miqdarda alınması ilə bağlı öz narazılığını ifadə edib. Biz davam edən peyvənd millətçiliyi və peyvəndlərə çıxışla bağlı inkişaf etmiş və inkişaf etməkdə olan dövlətlər arasında dərinləşən qeyri-bərabərliklə bağlı narahatlığımızı bir daha vurğuluyuruq. Belə hərəkətlər inkişaf etməkdə olan ölkələrin öz əhalisini qorumasını əngəlləyir. Beynəlxalq hesabatlara əsasən, bugünə qədər dünyada mövcud olan peyvənd dozalarının 75%-dən çoxu 10 zəngin ölkə tərəfindən alınıb. Aşağı gəlirli ölkələrdə isə peyvəndləmə 2%-dən azdır. Bu məsələyə beynəlxalq diqqətin cəlb edilməsi məqsədi ilə Azərbaycan BMT-nin İnsan Hüquqları Şurasında qoşulmama hərəkatı adından bütün ölkələrin peyvəndlərə bərabər və universal çıxışının təmin edilməsinə dair qətnamə irəli sürüb və həmin qətnamə cari ilin mart ayında yekdilliklə qəbul edilib. Bəli, çıxışdan fraqmenti izlədik və Orxan müəllim, yəqin ki, təsdiq edərsiniz ki, istənilən ölkənin, ələxsus BMT platformasından bu kimi qlobal təşəbbüslərlə çıxış etməsinin iki tərəfi ola bilər. Bu, ölkənin imicinə hər iki istiqamətdə təsir göstərə bilər. O, qlobal çağırışın nə qədər uğurlu olacağı ilə bağlı məsələdən söhbət gedir və nə qədər bu ölkənin o çağırışı etməsində səmimi olması ilə bağlı məsələsi var. Yəni, təbii ki, burada istənilən məsələ həm də nüfuza söykənən bir addımdır, istiqaməti var. Necə düşünürsünüz? Bu, əlbəttə, yəni bunu da xüsusilə qeyd eləməliyik ki, bizim attığımız addımlarda yalnız ölkələr arasında, insanlar arasında bu bəşəri bəladırsa, bəşəri bəlaya qarşı bir bəşəri çağırış olmalıdır, hər kəsə köməkli olmalıdır, hətta ehtiyacı olan ölkələrə daha çox köməkli olmalıdır. Burada bir səmimilik var münasibətlərdə. Amma bu həm də bir ölkənin beynəlxalq münasibətlər sistemindəki yerinə təsir göstərən faktordur. Elə son qətnamədən danışmışkən, Azərbaycanın pozisiyasına necə təsir göstərəcək və bu nə deməkdir bizim üçün? Ümumiyyətcə, istənilən dövlətin beynəlxalq münasibətlər sisteminin, istənilən subyektinin beynəlxalq mövqeyi, gücü, onun reputasiyası, yalnız onun coğrafi ölçüləri, böyüklüyü, əhalisinin sayı ilə müəyyənləşmir. Bəlkə də tarixin müəyyən mərhələsində bu daha çox bu amillərə əsaslanırdı. Lakin artıq zaman dəyişib, artıq güc amili çox kompleks faktorlarla müəyyənləşdirir. Bu, coğrafi mövqeyinin gətirdiyi üstünlüklərdir, ölkələrin müxtəlif qovşaqlarda yerləşməsindən ortaya çıxan üstünlüklərdir, enerji ehtiyatlarından bağlıdır, siyasi kapitalla əlaqədar ola bilər və yaxud da ki, ölkənin başqa ölkələrə ixrac edə biləcəyi ideyaların keyfiyyəti və həmin ideyaların üstün olması şəraitində onların ideoloji üstün mövqəyə çıxması və müxtəlif amillər rol oynaya bilər. Üzr istəyirəm, Orxan müəllim, sözdə qüvvət. Yəni, bu məqamda biz xüsusi vurğulamalıyıq ki, ələlxüsus, həm də sizin sahənizə aid olduğuna görə, o beynəlxalq ekspertlər artıq Azərbaycanın middle power kimi qiymətləndirir. Yəni, bu da sizin qeyd etdiyiniz o məqamda. Yəni, ərazicə yox, mahiyyətcə güclü olmadan gedir. Middle power, yaxud da medium power, bu terminlər Azərbaycana münasibətdə müxtəlif think tanklərin, müxtəlif
nüfuzlu strategiya ilə məşğul olan mərkəzlərin hazırladıkları sənədlərdə açıq Azərbaycana münasibəti istifadə olunur və bu tamamilə haqlıdır. Çünki bu Azərbaycanın hazırki statusunun xarakteristikasına uyğundur. Ümumiyyətcə, peyvənd milliyyətçiliyinə qarşı mübarizə məsələsində Azərbaycanın bu koronavirus problemi ortaya çıxandan sonraki hərəkətlərində bir sistematiklik var. Azərbaycan çox tez bir zamanda, mənim müşahidələrim belə deməyə əsas verir ki, anladı ki, bu problem qlobal problemdir, bu problem uzun müddət davam edəcək və bu problem bütün ölkələrin taleyinə təsir edəcək və Azərbaycan da beynəlxalq münasibətlər sisteminin məsuliyyətli subyekti üzvü kimi bu məsələdə çox reaktiv və normal struktura malik olan bir davranış sərgiləmək məcburiyyətində olduğunu hiss elədi və buna uyğun hərəkətlərə başladı. Hesab edirəm ki, qoşulmama hərəkatında olan liderliyimiz bizə çox böyük resurslar verdi və biz peyvənd milliyyətçiliyi ilə bağlı öz mövqeyimizi ortaya qoyanda, bu məsələni BMT çərçivəsində çıxaranda, eyni zamanda qoşulmama hərəkatının konsolidə olunmuş mövqeyinin ifadəçisi qismində də çıxış edirdik. Təbii. Bu bizə çox böyük nüfuz qazandırdı. Ümumiyyətcə, qoşulmama hərəkatındakı iştirakimizin bizə olan müsbət tərəfləri çoxdur. Biz indi bu barədə danışmadığımız üçün mən o məsələlərə toxunmaq istəmirəm və bu sistematik şəkildə xüsusi sessiyada müzakirə olundu və bu dünən baş verən hadisə bu prosesin məntiqi sonluğudur. Sözsüz ki, Azərbaycanın təşəbbüs qismində, təşəbbüskar qismində çıxış etdiyi bu ideyanın artıq dünya miqyasında qəbul olunması onu göstərir ki, doğrudan da Azərbaycan elə həmin think tanklərin sənədlərində ifadə olunan o medium power statusuna layiqdir və bu status əsasında öz mövqeyini genişləndirməlidir. Azərbaycan hiss olunur ki, bu çox polyar dünyada öz mövqeyini çox platformalı istiqamətdə həyata keçirir. Azərbaycan bir çox platformaların üzvüdür. Türk dünyasının mühüm tərkib hissəsidir. Digər platformalarda iştirak edir. Bu yaxınlarda Aşqabadda samitdə Azərbaycan iştirak etdi. Çox mühüm sənədlər qəbul olundu və belə bir şəraitdə Azərbaycan öz mövqeyini, özünü azad, müstəqil bir qüvvə kimi görür və bu əsasda özünün gələcəyini inşa edir. Təşəkkür edirəm. Biz COVID-19 pandemiyası ilə mübarizədə, eyni zamanda o peyvənd millətçiliyinə qarşı təşəbbüslərimiz barədə bəzi faktları qeyd elədi və elə hər iki müsahibimizin vurğuladığı o ardıcıllıq məsələsini bizim yaradıcı heyətimizin hazırladığı bir video çax var. Həmin o sujetdə daha bəzi faktlar yer alır. Təklif edirəm ki, həmin sujeti izləyək, daha sonra söhbətimizə qayıdacaq. Pandemiyanın sərhədsiz fəsadları qarşısında dünya ölkələrinin əksəriyyətinin özünə qapandığı dövrdə Azərbaycan liderlik rolunu üzərinə götürür. Koronavirus qlobal təhlükə olduğu üçün qlobal cavab tələb olunur və bu cavab da məhz Prezident İlham Əliyevin beynəlxalq təşəbbüskarlıq missiyası sayəsində verilir. Türk Şurası dünya miqyasında ilk beynəlxalq təşkilatdır ki, dövlət başçıları səviyyəsində COVID-19 pandemiyasına həsr olunmuş zirvə görüşünü keçirir. Bu, bizim nümunəvi səviyyədə olan həmrəyliyimizin növbəti bariz təzahürüdür. Dünyanın 120 ölkəsini sıralarında birləşdirən BMT-nin Baş Assambleyasından sonra ikinci ən böyük təsisat olan Qoşulmama Hərəkatına sədrlik etməsi ölkəmizə və onun prezidentinə olan etimadın, eləcə də Respublikamızın qlobal səylərinin beynəlxalq ictimaiyyət tərəfindən dəstəklənməsinin parlaq təzahürü oldu. Azərbaycanın bu mötəbər quruma sədrlik dövrünün qlobal pandemiyaya təsadüf etməsi və bu zaman məsaməsində ölkəmizin örnək davranış sərgiləməsi 120 ölkənin yekdil qərarının nə dərəcədə doğru olduğunu bir daha sübuta yetirir. Koronavirus pandemiyası dünyada vəziyyəti tamamilə dəyişmiş və nəticədə yeni reallıqlar meydana çıxmışdır. Azərbaycan yeni vəziyyətə çevik və adekvat reaksiya vermişdir. Azərbaycanın təşəbbüsü ilə keçirilən qoşulmama hərəkatının koronavirusa qarşı təmas qrupunun zirvə görüşü bunu göstərir. Bəşəriyyətin əsas gözləntisi isə bütün dünya dövlətlərinin təmsil olunduğu ən böyük beynəlxalq platformadan, BMT-dən idi. Pandemiyanın ilk günləri göstərdi ki, BMT effektiv şəkildə bu təhdidə qarşı mübarizəni təşkil edə bilmir, sanki sadəcə texniki məsələlər müzakirə edilir və pandemiyaya qarşı mübarizə gündəliyə daxil edilmirdi. Məhz Prezident İlham Əliyevin vaxtında irəli sürülmüş, BMT-ni səfərbər etdirən xüsusi sessiyanın keçirilməsi təklifi 150-dən çox dövlət tərəfindən dəstəkləndi. Ardınca 2021-ci il sentyabrın 24-də BMT Baş Assambleyasının 76-cı sessiyasında çıxış edən Azərbaycan Prezidenti
peyvənd millətçiliyini, varlı və kasıb ölkələr arasında peyvəndlərə əl çatanlıqla bağlı qeyri-bərabərliyi bir daha tənqid etdi. Bütün ölkələr üçün peyvəndlərdən istifadə məqsədi ilə bərabər imkanların təmin olunması ilə bağlı Azərbaycan tərəfindən qoşulmama hərəkatı adından BMT Baş Assambleyasında qətnamənin irəli sürüləcəyi bəyan olundu. Beləliklə, dekabrın 16-sında BMT Baş Assambleyasında 179 ölkənin dəstəyi ilə belə bir qətnamənin qəbul olunması Prezident İlham Əliyevin COVID-19 pandemiyasına, peyvənd millətçiliyinə qarşı təşəbbüslərin qlobal palitrada təqdir olunduğunu bir daha təsdiqləyir. Cəsarət Qəmbərli, Lalə Məmmədova, Əsas Məsələ üçün. Biz əgər tarixi ardıcıllıqdan danışırıqsa və faktlara nəzər salırıqsa, son qəbul edilən, yəni BMT tərəfindən qəbul edilən qətnamə dekabrın 16-sına təsadüf edirsə, biz dekabrın 15-də də Avropa İttifaqı ölkələrinin şərq tərəfdaşlığı 6-cı zirvə görüşündə biz yekun bəyanatda da o bəndin şahidi olduq ki, peyvənd millətçiliyinə qarşı, yəni peyvəndlərə bərabər çıxışın saxlanılması təşəbbüsü irəli sürülürdü. Onda biz burada bir paralel yəqin ki, apara bilərik ki, bu həm də Avropa İttifaqının qoşulma mərəkatının sədri kimi, Prezident İlham Əliyevin təşəbbüsünə bir dəstəyə kimi qiymətləndirilə bilər, yoxsa burada ardıcıllığı, məntiqi ardıcıllığı necə tapmaq olar? Nəzərə alsaq ki, bu ideya peyvəndlərə bərabər çıxış varlı kasıb ölkələr arasında ölkələrə münasibətdə nümayiş olunan, yaradılan bu şərait fərqi məhz Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin birbaşa şəxsi təşəbbüsü və bu təşəbbüsün qoşulma hərəkatı çərçivəsində reallaşdırması nəticəsində gündəmə gəlib. Yəni, və nəzərə alsaq ki, bu ilk dəfə bu ilin dekabrın 16-sında reallaşmadı. Bundan öncə, ötən ilin dekabrın əvvəllərində konkret bu istiqamətdə müvafiq sesiya çağırıldı, xüsusi sesiya çağırıldı. Evet. Və əlbəttə ki, eyni zamanda daha sonra BMT-nin İnsan Haqları Şurasında aidiyyatı istiqamətdə müvafiq qətnamənin qəbul olunmasını biz şahid olduq. Əlbəttə, bütün bunlar beynəlxalq münasibətlərin hazırki platformasına öz izini buraxdı, öz təsirlərini buraxdı, bir növ gündəm yaratdı və gündəmdə olan əsas problemin yəni pandemiya ilə mübarizənin istiqamətlərindən ən vacibinin məhz bu olduğunu bir daha nümayiş etdirdi və təbii ki, Avropa İttifaqı da bu gündəmdən çıxış edərək müvafiq bəyanata həmin müddəanın salınmasını təmin etdi. Bilirsiniz, burada da bir daha deyirəm, qeyri-adi heç nə yoxdur. Azərbaycanın tələbi tam gözləntilərə uyğundur. Yəni, bu, qlobal pandemiyadır, bu, bir ölkənin daxili məsələsi deyil və burada istənilən dövlət öz ərazisində hər kəsi peyvəndləsin, hər kəsi müvafiq vasitələrlə təmin etsin, amma bu, elə pandemiyanın bitməsi deyil. Qlobalaşma şəraitində informasiya mübadiləsinin, gediş-gəlişin, miqrasiyanın sürətləndiyi indiki məqamda dövlət yalnız bütün dünyada bu problemin qarşısını aldıqdan sonra rahat ola bilər və Azərbaycan məhz bu ideologiya ilə yola çıxaraq Azərbaycan dövlətinin başçı zamanında bu məsələni doğru qiymətləndirərək addımlar atdı. Orxan müəllim, çox vacib bir nüansa toxundu ki, Azərbaycan ilk dövrlərdən prosesləri tamamilə ayıq başla görə bildi və çox doğru proqnozlaşdırma qoya bildi ortaya və ona görə də heç bir tələskənliyə yol vermədən eyni zamanda çevik formada hərəkət, çevik formada siyasətin beynəlxalq münasibətlər müstəvisində, həmçinin ölkə daxilində o sosial təminatlara yönələn addımların atılması, bunların təbii ki, nəticəsi uğurlu olmalı idi. Düzdür, indi problem yenə qalır, ortada yenə problemlər var, amma ən azından artıq bu beynəlxalq qınaqdan, eyni zamanda gələcəkdə bunun mümkün hansısa sanksiya nəticələri olacaq, olmayacaq, bu başqa bir mövzu, amma bu ən azından bu beynəlxalq qınaqdan artıq çəkinən, geri addım atan və yaxud öz ölkəsində, ölkəsinin daxilində alternativ o qüvvələr tərəfindən mövcud dövlətlərin hakimiyyətləri artıq geriyə addım atmaları hiss olunur. Və təbii ki, bizim də istəyimiz məhz bu yönümdə idi. Təşəkkür edirəm. Orxan müəllim, Avropadan bu məsələ necə görünür sualına cavab verməzdən əvvəl mən istəyərdim üçüncü qonağımız siyasi şəxsi Turab Rzayevi dəvət edək. Buyurun, əyləşin, texniki məsələləri də zəhmət olmasa həll edək. Daha sonra sizin də fikirlərinizi təbii ki, öyrənəcək. Orxan müəllim, buyurun.
Bəli. Hoş gəlmisiniz. Siz bayaq dediniz ki, bu deməli Avropa Şərq Tərəfdaşlığı Samitinin 15 dekabrda baş tutan samitin yekun birgə bəyanatında son bəyanatda 18-ci paraqrafda COVID peyvənd millətçiliyinə qarşı məsələlər deməli qeyd olunubdur. Və orada belə bir termin var, səhv eləmirəmsə, vaccine equity, onların bərabər çıxışın təmin olunması. Nə dərəcədə bu Azərbaycanın fəaliyyəti ilə bağlıdır? Sözsüz ki, əgər biz baxsaq BMT çərçivəsində gedən prosesə, burada Azərbaycanın təşəbbüsü ilə son qərar arasında birbaşa əlaqə görə bilərik. Bu məsələnin birinci tərəfidir. Lakin təbii ki, Avropa İttifaqı çərçivəsində gedən proses Azərbaycanla birbaşa əlaqəsi olmasa da, Avropa İttifaqının da gündəmi, agendası sadə yolla formalaşmır. O, müxtəlif beynəlxalq təsirlərə məruz qalır. Və sözsüz ki, Azərbaycanın dünyanın bir nömrəli, yəni ki, ən yüksək ranglı beynəlxalq təşkilatında apardığı fəaliyyətin nəticəsi də bu istiqamətdə təsirli olmalı idi. Və bu baxımdan mən birbaşa olmasa da sistemli əlaqəni görürəm. Təşəkkür edirəm. Turab əm, sizi yəqin ki, artıq mövzumuzun ikinci hissəsi ilə həm də mövqeyinizi öyrənmək istəyəcəyib. İkinci məsələ təbii ki, Brüsseldəki, Brüssel səfərinin yekunları ilə bağlı olan bir məsələdir və biz burada bir çox məqamları görürük və əgər hazırda bəhs etdiyimiz o peyvənd millətçiliyi, peyvəndlərə bərabər çıxış məsələsindən danışırıqsa, bunun fəlsəfəsinə vardıqda burada ədalət prinsipini görürük. Yəni, istənilən halda post-müharibə dövründəki davranışlarındakı o səmimiliyin beynəlxalq ictimaiyyətə çatdırılması baxımından əgər bu məsələyə baxsaq, biz əgər qlobal çağırışa nisbətdə çox ədalətli mövqeyimizi ifadə ediriksə və onu iradəli şəkildə, davamlı surətdə yekun nəticəyə gətirib çıxarırıqsa, hansı ki, BMT-də artıq birgə bəyanat qəbul olunur bu məsələ ilə bağlı. Bu o deməkdir ki, yəqin ki, biz regiondakı bundan sonraki proseslərə də həmin o ədalət prizmasından yanaşacaq. Və sözü sizə verməzdən əvvəl dövlət başçısının məhz regiondakı bundan sonraki baxışla bağlı Brüsseldə El País nəşrinə verdiyi müsahibəsindən bir çıxışa nəzər salaq, daha sonra söhbətimizə qayıdırıq. Azərbaycanın mövqeyi tamamilə açıq və aydındır. Biz sülh istəyirik. Müharibə istəmirik. Biz müharibəni utduq, biz qalibik və bu reallıq nəzərə alınmalıdır. Dağlıq Qarabağ münaqişəsi həll olunub. Dağlıq Qarabağın qondarma statusu ilə bağlı və ya buna bənzər hər hansı müzakirələrə qayıdış yoxdur. Biz onu özümüz güc yolu ilə, siyasi vasitələrlə həll etdik. Biz BMT Təhlükəsizlik Şurasının qətnamələri qəbul olunandan 27 il sonra bunu bir tərəfli qaydada həyata keçirdik. Və bu, ilk növbədə Ermənistan tərəfindən nəzərə alınmalı olan yeni reallıqdır. Çünki post-müharibə vəziyyətinin gedişatından gördüyümüz qədəri ilə əsas beynəlxalq oyunçular artıq yeni reallığı qəbul edib və gələcəyi bu yeni reallığı əsaslanaraq qurmağa çalışırlar. Biz söhbətimizin birinci hissəsində qonaqlarımızla BMT-dəki qəbul olunan qətnamənin bizim beynəlxalq münasibətlər sistemindəki pozisiyamıza, mövqeyimizə necə təsir göstərəcəyi ilə bağlı fikirlərini öyrəndik. Həm də ədalətli yanaşma məsələsində bu kontekstdən baxmaq istəyərdik. Ona görə ki, biz ədalətli müharibə apardıq, hansı ki, daxilində onu bizə qeyri-bərabər surətdə aparılan elementlər də orada var idi. Faciələri bura əlavə edə bilərik, Bərdə, Gəncə və digər yerlərdəki. Biz yenə də ədalətimizi qoruduq. Eyni zamanda post-müharibə dövründə də yenə o ədalətli yanaşmanı davam etdiririk. Çünki bu artıq bir dövlətçilik fəlsəfəsinin mahiyyətidir. Bundan kənara çıxamayır. Həm də bizim yəqin ki, o ictimai şuur, ictimai fikrin təntənəsidir. Bundan sonraki məsələdə məhz yenə də ədalətli yanaşma, səhifəni çevirmə və bundan sonra gələcəyə baxma konsepsiyasından çıxış eləsək, regional proseslərə təsirini necə görə bilərik və dünya hazırda bu regionu necə görür? Buyurun.
Biz ümumiyyətlə hər iki məsələyə baxdıqda istər vaksin ilə bağlı Azərbaycanın ən son tərəfini tutduğu, propagandasını apardığı bu vaksin milliyyətçiliyinə qarşı dünyada bir qlobal hərəkatın yaranması və bununla bağlı artıq beynəlxalq tribunallardan ilk effektin, ilk nəticənin alınması istərsə də bizim Avropa İttifaqı ilə olan son görüş, hətta bir görüş çərçivəsində birisi Fransa ilə də bir Fransa Prezidenti Emmanuel Macron'la da bir görüş oldu. Bunların hər ikisi əslində Azərbaycanın uzun illərdir apardığı hibrid xarici siyasətin artıq ortaya qoyduğu meyvələrdir, deyə bilərik. Yəni biz 30 ilə yaxın bütün müstəqil dövr ərzində qoşulmama hərəkatı ölkələrinə çox böyük xüsusi önəm vermişik. Hətta bu ölkələr adətən 3-cü dünya ölkələri olduğu üçün bir çox fərqli qruplar, fərqli ölkələr bunlara əslində lazım olan qədər diqqət ayırmırdı. Onları 3-cü dünya ölkələri kimi görürdü və əslində o qədər maliyyə gücü, o qədər iqtisadi inkişafı olmayan ölkələrin birliyi kimi görürdü. Amma biz bu təşkilatla xüsusi olaraq çalışmışıq, ona resurs ayırmışıq, oradakı ölkələrlə qarşılıqlı münasibətlərimizi formalaşdırmışıq. Təşkilatın özünün mahiyyəti deyilir, yəni, özünün nüfuzu. Bəli, özünün nüfuzunun qalxmasında da xüsusi olaraq yanmışıq və ən son hatırlıyorsam... Həm də üzr istəyirəm təşkilat daxilindəki ölkələr arası münasibətlərə. Çünki gərginlik son illərə qədər gərginliklərin şahidi. Yəni, vahid masa arxasında oturmayan ölkələr hətta var idi. Və biz bu təşkilat hətta rəhbərliyi də eləmişdik və bunun nəticəsində nə oldu? Azərbaycanın özünün bir ortaya qoyduğu bir yeni ideya, bir yeni fikir olduqda və hansısa fikri dünya ictimaiyyəni çatdırmaq istədikdə artıq bu təşkilatlarla, istər qoşulmama hərəkət olsun, istər Ümumdünya Səhiyyə Təşkilatı olsun, istər BMT-nin fərqli qurumları olsun, UNESCO, ISESCO və s. istər fərqli beynəlxalq qurumları olsun, bunların nəzdində Azərbaycan xüsusi girişimlərini eləyir və nəticədə son nəticə ortaya sistemli bir ideya alınır. Hansı ki, onun arxasınca Azərbaycan müəyyən uğurlara da əl atır. Bu artıq Azərbaycanın lokal bir dövlətdən daha regional, hətta bəzi məsələrdə daha qlobal bir oyuncuya çevrildiyi, bəzən qlobal ideya daşıcısı olduğunu göstərən bir faktordur. Məsələn, biz nələr görürük? Ən son vaksinlə bağlı bizim xatırlıq daha əvvəllərdə eləsin programda bununla bağlı danışmışıq. Azərbaycan öz xüsusi mövqeyi olub və biz burada ikili çıxış eləmişik. Təkcə vaksin millətçiliyinə qarşı mübarizə və yaxud da Azərbaycanın vaksin məsələsində tapdanan haqları ilə bağlı deyil. Eyni məsələdə Azərbaycan digər ölkələrə də lazım olan vaksinlərin alınmasında müəyyən maddi yardımlar edib. Və eyni vaxtda Ümumdünya Səhiyyə Təşkilatına sırf vaksinlərlə bağlı bilirsiniz ki, birbaşa maliyyə yardımlar edib. Eyni məsələni biz görürük İslamofobiyaya qarşı mübarizədə. Azərbaycan sekülyar bir dövlətdir, dünyəvi bir dövlətdir. Amma buna baxmayaraq, Avropada xüsusilə son dövlə güclənin İslamofob hərəkatlara qarşı son bir neçə ildə artıq Azərbaycan açıq şəkildə bəzi dövlətləri də yanına alaraq İslamofobiyaya qarşı o ölkələrdə güclənən İslamofobiyaya qarşı bir mübarizə xətt aparır və bunu biz dövlət səviyyəsində də elan eləmişik və ölkə rəhbəri bir neçə dəfə çıxışlarında deyib. Təbii. Və bununla bağlı... Üzr istəyirəm, qlobal çağırış kimi biz miqrant böhranına qarşı da çıxışıq beynəlxalq platformalardan dövlət başlıq dəfələrlə bu barədə. Və yaxud ki, yaşıl enerjinin xüsusi vurgulanması. Təbii. Yəni, bu artıq göstərir ki, bu sadəcə artıq inkişaf etmiş ölkələrin monopoliyasında olan bir şey deyil. Ən son BMT tribunasını xatırlayın, yaşıl enerji əsas 7 hədəfi arasında qoyan ölkə rəhbərlərinin içərisində, məsələn, Türkiyə rəhbərliyi də vardı. Eyni şəkildə biz Qarabağın yenidən bərpasını sırf konsepsiya olaraq yaşıl enerji konsepsiyası ilə tamamilə təbiət dostu olan, eyni vaxtda dayanıqlı və bərpa oluna bilən enerji istehsalına əsaslanan bir şəkildə Qarabağı yenidən qurmağa çalışır. Eyni şəkildə Ağdamın həm ağıllı şəhər, həm də həmin regionu bir yaşıl şəhər kimi yenidən daha çox adam başı və ev başı daha çox yaşıllığın və ağacların, parkların düşəcəyi bir şəkildə yenidən inşa etməyə çalışır. Bütün bunlar göstərir ki, Azərbaycanın özünün artıq formalaşmaqda olan bir qlobal missiyası var. Eyni məsələni biz Avropa İttifaqı ilə olan son görüşlərə gətirsək, burada artıq Avropa İttifaqı Azərbaycanın haqlı mövqeyinə müəyyən qədər yanaşmağa məcbur oldu. Buna gəlin etiraf eləyək. Bu könüllü istəkdən daha çox müəyyən qədər məcburiyyət xarakteri daşıdı. Çünki başlanğıcda istər müharibənin gedişatında, vətən müharibəsi gedişatında və müharibədən sonra açıq şəkildə biz Avropa İttifaqının bir çox ölkələrindən Azərbaycana qarşı açıq düşmənçilik gördük.
bu ölkələr açıq şəkildə Ermənipərəst mövqe tutdular. Bəli. Sadəcə bir tərəfi dinlədilər, sadəcə bir tərəfin propagandasını apardılar və eyni vaxtda da arbitr olmaq, vasitəçi olmağa çalışdılar. Əlbəttə ki, Azərbaycan belə ölkələrin vasitəçiliyini qəbul edə bilməz və hətta bunların bəziləri ilə bağlı onların sülh yaratma prosesində apardıqları rola qarşı açıq şəkildə öz mövqeyini ortaya qoyub ki, bu ölkələr bundan sonra bu misiyada olmasınlar. Ancaq Avropa İttifaqı və xüsusilə ən son bilirsiniz ki, Macronla da bir görüş oldu və Macron da üç tərəfli bir formatda həm Prezident İlham Əliyevlə, həm də Başnazir Paşinyanla bir görüş həyata keçirdi. Və xüsusilə Fransanın mövqeyində biz nə gördük? Onlar başa düşdülər ki, Azərbaycana qarşı ancaq təhdid dili ilə, şantaj dili ilə danışmaq və yaxud sırf qarşı tərəfdə olmaq heç bir nəticə verməyəcək. Azərbaycan əslində bu həm Avropa İttifaqından, həm Şərq tərəfdaşlığı proqramından, həm bu ölkələrdən uzaqlaşacaq. Təşəkkür, yoga... siz məcburiyyət məsələsini toxundunuz. Yəni, burada reallıqla barışma paraleldə yəqin ki, apara bilərik. Və biz post-münaqişə dövründən danışırıqsa, Bəhruz müəllim, Orxan müəllim hər ikinizin fikrini təbii ki, eşitmək istəyərdik. Bəzi elementləri Turab müəllim qeyd elədi. Yəni, bizim Azərbaycanın özünün post-münaqişə gündəliyi var. Və biz əgər Şərq tərəfdaşlığı zirvə konfransının yekun bəyanatından danışırıqsa, oradakı bir çox müddəaları biz həm də Azərbaycanın post-münaqişə gündəliyi nöqtəyi nəzərindən baxsaq, görək ki, təsbit olunub, demək olar, belə qeyri-formal səsləndirmək olarsa. Özünü nədə göstərir və bu sonraki proseslər üçün, o regionla bağlı proseslər üçün nə deməkdir? Perspektivi biz necə qiymətləndirə bilərik? Orada yekun bəyanata qəbir baxsaq, orada ərazi bütövlüyü ilə bağlı, yəni ki, bütün Avropa Şərq tərəfdaşlığı dövlətləri istisnasız olaraq onların hamısının ərazi bütövlüyü, beynəlxalq hüquqla tanınan sərhədlərinin qorunması və ərazi bütövlüyünün tanınması məsələsi gündəmə gəlir. İkinci paraqrafda Səfər Əmrisi öz əksini tapıbdır, amma əvvəlki bəyanatlarda da, yekun bəyanatlarda da bu müddəa var idi. Baxmayaraq ki, orada heç bir dövlətə münasibətdə xüsusi rezervasiya nəzərdə tutulmamışdı, amma Azərbaycan bunun heç bir faydasını əslində görmürdü. Bizim ərazi bütövlüyümüz hər hansı beynəlxalq hüquq instrumentinin realizasiyası nəticəsində bərpa olunmadı. Bu, bizim öz hərbi resurslarımızın düzgün istiqamətin yönləndirilməsi nəticəsində baş verdi. Ona görə də mən o ikinci paraqrafda göstərilən medianı çox ümumi hesab edirəm və onu da qeyd edə bilərəm ki, əgər biz birgə bəyanatın ümumi mətnindən çıxış etsək, görərik ki, orada da konfliktin artıq bitməsi faktı təsbit olunubdur. Artıq konfliktin məzmununda heç bir substantiv məsələ qalmayıbdır. Bu, açıq aydın təbii ki, görsənir. Azərbaycanla bağlı maraq doğuran digər məsələlərdən biri də ondan ibarətdir ki, orada göstərilir ki, hal-hazırda Azərbaycanla Avropa İttifaqı arasında belə əsaslı, fundamental yeni münasibətləri özündə ehtiva edəcək bir sənədin hazırlanması müsbət qarşılanır, alqışlanılır. Siz bilirsiniz ki, hal-hazırda bizim münasibətlərimiz 2018-ci ildə paraflanmış deməli, partnerluğun tərəfdaşlığının prioritetləri adlı sənədlə tənzimlənir və bu sənəd əsasında da artıq proses gedir. Ümid edirik ki, bu da zaman gəldikdə öz yekun həllini tapacaq. Ümumiyyətcə, Azərbaycan Avropa İttifaqına münasibətdə çox ehtiyatlı davranır. Əvvəl, əgər biz 15 il bundan qabaq daha çox inteqrasiya xarakterli bəyanatları işlədiksə, hal-hazırda artıq məsələ tamamilə fərqlidir. Açıq aydın görsən odur ki, biz Avropa İttifaqının üzvü olmaq niyyətində deyilik. Biz Avropa İttifaqının çətiri altında özümüzü görmürük. Biz Avropa İttifaqı ilə normal, qarşılıqlı maraqlara söykənən, effektiv münasibətlərin bərabər hüquqlu, bərabər hüquqlu məsələsi çox vacibdir. Çünki biz vaxtilə 2016-cı ildə assosiasiya anlaşmasına imzalanmayanda, o prosesdən kənara çəkiləndə bizim bir neçə əsasımız var idi. O əsaslardan biri Dağlıq Qarabağ məsələsindən bağlı Avropa İttifaqından istədiyimiz dəstəyi almamamız idi. Çünki Moldova və Gürcistanla müqayisədə onlara münasibətdə tətbiq olunan o ərazi bütövlüyünün qorunması kimi müddəa bizimlə münasibətdə nəzərdən keçirilmirdi. Lakin digər bir səbəb də var idi. Bunu bizim dövlət başçımız Münxendə olan çıxışında 2016-cı ildə demişdi. Biz Avropa İttifaqının bizə təklif etdiyi layihəni, yəni iqtisadi inteqrasiya və siyasi əməkdaşlıq, tərəfdaşlıq layihəsini bir tərəfli instruksiya kimi qəbul etdik. Biz bununla razılaşmadıq. Hesab etdik ki, bu bizim, görünür ki, biz hesab etdik ki, bu bizim süverenliyimizə xətər gətirə bilər. Bu nöqtəyə nəzərdən biz Avropa İttifaqı ilə münasibətlərimizi çox belə əndazəli, balanslı şəkildə qurduq və hesab edirəm ki, bu çox uğurlu yoldu və öz nəticəsində yaxın zamanlarda göstərəcək və göstərməkdə davam edəcək. Bilirsiniz, Azərbaycan artıq bölgədə yeni yaratdığı reallıq fonunda Avropa
İttifaqı və Avropa İttifaqına üzv olan ayrı-ayrı dövlətlər tərəfindən artıq fərqli müstəvidə yanaşılır. Və bu mənada Azərbaycanın yaratdığı o reallığın biz nəticələrini artıq bu bəyanatda da faktik olaraq görmüş oluruq. Təbii ki, bu mənada mövcud bəyanatın həm ərazi bütövlüyünə münasibətdə, həm Avropa İttifaqı Azərbaycan münasibətlərinə münasibətdə o tezisləri bizi tam mənada qani edir. Amma eyni zamanda bu bizim üçün gözlənilməz də deyil. Çünki eyni mövqeyini aşağı-yuxarı təqribən analoji çərçivədə ilə dəfələrlə biz cənab prezidentin çıxışlarında və istərsə də Avropa İttifaqı Şurasının rəhbəri cənab Charles Michelin yay aylarında Bakıya səfəri müddətində biz bu tezisləri aşağı-yuxarı gördük. Və bu mənada əlbəttə bunun tam şərq tərəfdaşlığı 6-cı zirvə görüşü çərçivəsində yekun rəsmi sənəddə bəyan olunması özlüyündə tam mənada müsbət bir hal kimi dəyərləndirilməlidir. Təşəkkür edirəm. Turab əm, sizin də fikirlərinizi öyrənək, amma xahiş edirik 2 dəqiqə çərçivəsində ona görə ki, efir məhzumuzun bitməsinə məhz bu qədər qalıb. Biz mən düşünürəm ki, əslində bu son Avropa İttifaqına olan səfər və Brüssel görüşü bu əslində bir restartdır. Yenidən bir münasibətlərə bir başlanğıc verdik. Yenidən təzələdik münasibətləri və biz əslində Azərbaycan olaraq bu müharibə dövründə və ondan sonraki Avropa İttifaqının və onun xüsusilə bəzi ölkələrinin bizə qarşı olan ritorikasını unutmağa hazırıq. Yetər ki, onlar bundan sonra bizə qarşı daha ədalətli münasibət bəsləsinlər. Biz əlbəttə ki, Avropa İttifaqının və ya bəyanatlarla əməllər arasında səmimilik şkalası olsun. Yəni. Və biz əlbəttə ki, Avropa İttifaqının, xüsusilə onun erməni lobbisinin güclü olduğu, erməni pərəst ölkələrinin birdən-birə Azərbaycan pərəst olmasını və yaxud daha çox Azərbaycan tərəfini dəstəkləməsini gözləmirik. Təbii, amma ən azından məsələlərə daha realist, daha neytral yanaşa bilərlər. Çünki əks halda biz sadəcə olaraq onların vasitəçini qəbul edə bilməyəcəyik. Məhz düşünürəm ki, elə bu formatda ilk olaraq üçlü formatda görüşün keçirilməsi və orada Ermənistan tərəfindən artıq Zəngəzur dəhlizinin ilk qolunun, dəmir yolu xəttinin açılmasına razılıq verilməsi bu da bir uğurlu başlanğıc sayıla bilər. Məsələ, bu onu göstərir ki, Avropa İttifaqı istəsə, hər iki tərəflə uyğun şəkildə danışsa, sırf bir tərəfi dəstəkləyib digər tərəfin əleyhinə açıqlamaları verməsə, ortaya real nəticələr qoya bilir. Mən əminəm ki, əgər Avropa İttifaqı həqiqətən cəhd göstərsə, neytral şəkildə ölkələr arasında sülhün, ədalətin bərpa olmasına çalışsa, artıq Zəngəzur dəhlizinin digər qolunun, avtomobil yolunun açılmasında da biz onun bu mövqeyini görə bilərik. Eyni şəkildə biz müharibədən əvvəl bizim torpaqlarımız işğal altında olduğu dövrdə ki, Türkiyəyə təzyiq göstərdilər, sərhədləri, kommunikasiyaları Ermənistanla açsın, hətta bizə də bu cür təzyiqlər olurdu. Artıq biz bu cür təzyiqlərin, əgər həqiqətən də sülhə, əməkdaşlığa görə o sərhədlərin və kommunikasiyaların açılması istənilirdisə, yox Azərbaycanın torpaqların işğalda qalmasını hesablanmamışdısa, biz o təzyiqlərin indi Ermənistana göstərilməsini gözləyirik ki, o Ermənistanı yola gətirsinlər, Ermənistan artıq bizim torpaqlar azad olunduqdan sonra bütün kommunikasiyaları açsın və artıq regionda düşmənçilik əməkdaşlığa və ortaq iqtisadi faydaya çevrilsin. Zaman göstərəcək. Mən təşəkkür edirəm hər birinizə, vaxt tapıb studiyamıza gəldiyinizə görə. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.